Bir günleri elə bil ki sizin veriliş gedəndə o vaxtlar gedirdi. Ağladı, belə o da baxdı. Dedim dadaş, dadaş deyirəm. Bu atasına dadaşdır. Dedim dadaş, sənə an verirəm də nənənin ruhuna. Mənə Tofiqin da nə olar anasının ünvanını ver. Nə olsun var bilmirdim ki nin var. Elə bil ki yazdı verdi. Elə bil ki Allah təv yazmadı. Dedi sənə nə lazımdı? Dedim ki dadaş nə olar? Qoy biz də axtaraq da, bu da anasını istəyir, ya bir biləkdə nəyi var. Nəsə bir vermədi, səhər elə bir ki, günorta bax, yazdı, yazdı, verdi. Yazdı, verdi, oradan... indi sizə vermişəm də, yazdı, hı-hı, verdi ki, onun pasportunda olanlar var, Nina İvanovna. Aydındır, o qardaş olduğunu Sergey. Hə, belə dedi. Sergey. Sonra üç dayısı da var. Dayıların adı. Hə, adını demədi. Üç dayısım, dayım var. Sizin o mənim qəbul otağımda ağladığınızı xatırlayırım. Bəli. Yoldaşımın sevinməsini istəyirəm dedi. Bəli. Qazaxıstanda bir araşdırma apardı. Oğlunun dərdinə dözə bilməyib, Tofiqin ölüm xəbərini alan qadın İntihara cəhd edib. Ayla, gözümün qabağına canlanır bu saat ki, İçki düşkün olub. Üç dəfə ölmək istəyib. Nina sonuncu intiharında belə bir yuxu görür. O az yaşlı uşaq danışırdı. Mən sağam, ölməmişəm, səni gözləyirəm. O yuxu görmürdü əslində. Gözünün önündə balaca Tofiq idi.